Salam, hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərim. Bugünkü videomuzda demim 5-ci sinifinə aid olan test bankından sizə sualların izahını paylaşacağam. İzah etməzdən öncə kanala abunə olub həftə dərsinə paylaşılan daimi videolardan məlumat əldə edə bilərsiniz. Keçək indi izahlara. Ekranı yaxınlaşdıraq. Görmək rahat olsun sizə. Başlayaq 1-ci sualdan. Hansında məcazi mənalı söz işlənmişdir? İşlənmişdir deyirəm. Acı dərman. Dərman həqiqətən də acı ola bilər. Bu həqiqi mənadır. Ağır yük. Yük ağır ola bilər, yüngül ola bilər. Bu həqiqi mənadır. İti bucaq. İti bucaq ola bilər. Ağır xasiyyət. Xasiyyətin ağırlığı artıq məcazi mənadır. Çünki xasiyyət hər hansı bir ölçüyə aid ola bilməz. Ağır yük həqiqidir, ağır xasiyyət məcazidir. Deməli, doğru cavab D-dir. Qızıl pul da ola bilər, deməli bu da həqiqidir. Keçirin növbəti suala. El bilir ki, sən mənimsən, yurdum, yuva, məskənimsən. Altından xətcə gəlmiş sözlər hansına aiddir? Yəni yurd, yuva, məskən bunlar eyni mənalı, yaxın mənalı sözlərdir. Yəni sinonimlərdir. Doğru cavab C variantı. 3. Klasteri tamamlayan nümunələri istəyir bizdən. Gəlin baxaq. Terminlərdir. 1. Marfologia. Deməli biz növbəti terminləri müəyyənləşdirməliyik. Zəmi termin deyil, xəstə termin deyil, tənlik. Bəli, riyazi termin də tənlik. Məktəb termin deyil, isim Azərbaycan dilinə aid termindir. Deməli doğru cavab 3 və 5 olacaq. Terminlər ixtisas sözlərinə deyirlər. Doğru cavab C-dir. 4. Cürgələrin birində çoxmənalı söz işlənməyib. Uşağın üzü, çayın üzü. Bəli, çayın üzü məcazdır. Demək çoxmənalıdır. Ağacın kökü, sözün kökü. Bəli, məcazdır. Ağacın kökü var, sözün kökü həqiqətə yoxdur, deməli məcazi mənaddır. Daha sonra gülü üzmək, çayda üzmək. Gülü üzmək gülü qoparmaq deməkdir. Çayda üzmək isə tamamilə bir ayrı mənanadır. Yəni çayda üzmək bildiyimiz üzmək felinə aiddir. Gülü üzmək də bildiyimiz qoparmaq sözünə aiddir. Yəni mənalar tamamilə fərqlidir burada. Gülü üzməklə çayda üzmək arasında heç bir məna əlaqəsi, məna bağlılığı yoxdur. Bu söz omonim sözdür. Deməli doğru cavab C-dir. Köynəyin qolu, çayın qolu. Çayın qolu həqiqətən yoxdur, məcazdır. Deməli çox mənalıdır. Qarmonun dili, alovun dili bu da məcazi mənalı sözdür. Deməli çox mənalıdır. Doğru cavabımız olacaq C variantı. Davam edirik növbəti sualdan. 5. Çox mənalı sözləri istəyir bizdən. Göz dolu. Göz sözü. Biri var ki, insanın gözü, bir də var bulağın gözü. Dolu sözü. Biri var ki, dolu qab, bir də var ki, məsələn, ürəyi sözlə dolu idi. Yəni ürəyi dolu. Buradakı dolu sözü məcazi, çünki ürək həqiqətən də dolu olmur. Demə hər ikisi çox mənalı kimi düşünülə bilər. Üz və qaz sözləri. Üz. Biri var ki, İnsanın üzü, bir də var ki, stolun üzü, çayın üzü, suyun üzü və sair. Bunlar məcazi mənalıdır. Demək, çox mənalı kimi düşünmək olar. Qaz sözü isə biri var, ə, qazmaq, məsələn, qaz felini düşündüyümüz zaman biz, məsələn, kiminsə ayağının altını qazmaq məcazi mənada, frazeim kimi işlənir. Demək ki, bu çox mənalı söz kimi düşünülə bilər. Amma indi burada qazı veriblər, isim kimi dətürüblər. Yoxsa burada maq kimi də düşünmək olar mı? O o məsələ biraz qaranlıqdır. Amma qaz sözünü də biz e, fel mənasında məcazıda işlədə bilərik. Deməli, bu da bizim doğru cavabımızdır. Doğru cavab burada həm A-dır, həm B-dir. 2 cavab var. Xalq olmur, dağ tufan olmur, quzu qurt olmur. Deməli, doğru cavab burada həm A-dır, həm B. 6. Antonim sözləri göstərmir. Qəm qüssə, qəm qüssə bu sinonimdir. Niçbin bədbin antonimidir, eloba sinonimidir. Mən eloba və qamqüsə burada a-nı doğru cavab eləyə bilməz. Dərə təpə. Bəli, dərə yuxarıdır, təpə aşağı. Daz dərə aşağı, təpə yuxarı antonimidir. Səhər axşam, bəli, antonimidir, az çox antonimidir. Deməli b bəndinə götürə bilərik. Oğul uşaq bu yaxın mənalı sözlərdəndir. Yurt yuva da həmçinin bağ-bağçada həmçinin yaxın mənalı sözlərdəndir. Ona görə c olmaz. Pis yaxşı antonimdir. Dükən bazar, dükən bazar yaxın mənalı sözdür. Bacı, qardaş da həmçinin yaxın mənalı sözlər gedir. Az, mas tərəflərindən birinin leksik mənası olmayan sözdür bu. Yorğan, döşək yaxın mənalıdır. Ev, eşik bu əks məni antonimidir ev eşik. Burada da nə ev eşik antonimidir. Digərləri yox. Ona görə e olmaz. Doğru cavabımız b bəndə olacaq. Keçiririk növbəti suala. 7. Sözlərin düzgün izahını müəyyən edin. Batman Kədim ölçü vahidi təqribən 8 kq. Bu doğrudur. Sözlərin düzgün izahını istəyir. Baqqal keçmişdə ərzaq malları satan dükançı, doğrudur. Postman hərbi qulluqçu. Yox, postman dənizçiliklə bağlı bir termindir, hərbi qulluqçu deyil. Kurort müalicə və istirahət üçün seçilmiş yer. Bu doğru fikirdir. Astana qapı. Astana qapı demək deyil, qapının ağzı deməkdir qapı deyil. Ona görə beşik götürə bilmərəm. Burada doğru cavabımız olacaq 1, 2 və 4. Davam eləyirik 8-ci sualdan. Amonümlüyü müxtəlif nitq hissələrinə aid olan sözləri hissə bizdən. Qat sözü. Biri var ki, yerin qatı, isim kimi. Bir də var qatmaq feili, isim və fel kimi işlənə bilər. Deməli, biri götürəcəm. Hava sözü Biri var ki, oyun havası, rəqs havası. Nə hava? Bir də var aldığımızı var. Nə? Burda hər iki tayı isimdir. İsim və isim. Sağ sözü. Biri var ki, sağ insan, necə insan? Sifət kimi. Bir də var ki, sağmaq feili kimi. Elə iki müxtəlif nitq növləri kimi işlədə bildik. Üçü götürəcəm. Kök sözü. Biri var ki, kök insan, necə insan? Sifət Bir də var ki, yediyim kök, meyvə kök. Kök nə? Kök isim. Deməli bu da müxtəlif nitq tərəflərinə aid omonimdir. Nəticə. Biri var ki, nəvə nəticə. Elə qarşına yazaq nəvə. Nə nəvə, düzdür? Bu hansı nitq təsəsi olacaq? İsim. Bir də var ki, imtahandan topladığının nəticə. Nə? Bu da isimdir. Deməli nəticəni götürməyəcək. Bal sözü. Biri var ki, yediyimiz bal, bal nə? Bal isimdir. Bir də var imtahanda topladığım bal. Yəni nəticə nə? Bal, deməli bu da isimdir. Deməli 5-dən 6 hər ikisi N nitq hissəsidir. Havada hər ikisi isim olan amonimdir. Burada müxtəlif nitq hissələrinə aid amonim olacaq 1, 3 və 4. Doğru cavab olacaq. Açıq sualdır. Ona görə də doğru cavablarını variantsız qeyd eləyirik. Davam edirik 9-cu sualdan. Uyğunluğu istəyir bizdən. Amonimliyi eyni nitq hissəsinə aid olan söz işlənmiş cümlələr Omonimliyi müxtəlif mütəxəssisəna aid olan sözüklənmiş cümlələr. Baxaq birə. Bayaqdan ananın gözləri yol çəkirdi. Burada yol sözü əslində isim və fel kimi düşünülən omonimdir. Amma gözləri yol çəkmək bütövlükdə bir frazeoloji birləşmə olduğuna görə mən frazemin tərkibindəki sözü ayrılıqda çıxarda bilmərəm. Çünki frazem hazır bir leksik vahiddir. Mən o leksik vahidin tərkibini parçalaya bilmərəm. Ona görə də A bəndi heç birinə aid deyil. B bəndə. Minağərdən saçı qarığu gül buxağın tər yaradı. Baxaq burda, məsələn, saç sözü. İnsanın saçı, bir də var saçmaq feili. Gül buxağın gül, gülmək feili var, bir də var gül isim kimi. Nə gül? Yəni müxtəlif nitqselərə aiddir. Deməli mən omonimli müxtəlif nitqselərə gətirəcəm, ikinin qarşını yazacağam, B variantı. C variantında deyir ki, bir inci saflığı varsa da suda. Deməli, bir sözü say və ədat kimi omonimdir. İnci sözü inci isim kimi bir də var incimək feili kimi omonimdir. Yəni müxtəlif nitqselərinə aid omonimlər ona görə C-ni yenə 2-nin qarşısında yazacağam. D variantı bağ, bağ olmaz, barsız ola. Bağ sözünə baxın. Bağ sözü omonimdir. Biri var ki, meyvə bağı isimdir. Bir də var ki, ayaqqabının bağı. Nə bax, bu da isimdir. Yəni amonimdir. Əyin nitq hissəsinə aiddir. Deməli D-ni yazacam 1-in qarşısında. E bəndidir. Nə nəyin nəticəsini çox sevirdi. Nəticə sözü burada biri var ki, nəvə nəticə mənasında isim kimi. Bir də var ki, imtahandan topladığın nəticə. Bu da isimdir. Və ya bu işin nəticəsi isimdir. Deməli ki, N nitq hissəsinə aid amonimdir bu da pirin qarşısında yazacam e, y-nə. 1d y 2b c olacaq doğru cavabımız. Qeyd eləyirsiz. 10-cu və sonuncu sualdan davam eləyirik. Uyğunluğu müəyyən edin. Çoxmənalı sözlər, omonim sözlər, sinonim sözlər. A bəndində yazılışı ilə tələffüzü müxtəlif, mənaları eyni və ya yaxın olan sözlərdir. Bu sinonimlərdir. Deməli üçünü qarşına yazıram A. İlkin məna ilə bağlılığını saxlayan sözlər İlkin məna ilə bağlığını necə hansı sözlər saxlayır? Çox mənalı sözlər. Deməli, doğru cavab budur. Məcazi mənalı söz nə deməkdir? Sözün ilkin mənası, leksik mənadı, o ilkin məna ilə bağlığını saxlayıb əlavə bir məna yaradırsa, bu məcazi mənadır. Yəni ilkin məna ilə bağlılıq çoxmənalı sözlərə birbaşa tabedir. Məcazi mənada işlənən sözlər bu da çoxmənalı sözlərə aiddir. Deməli, C-ni eyni zamanda yazan birin qarşısında da D e ilə yazılışı eyni, mənası fərqli olan sözlərdir. Bu omonimlərdir. Deməli 2-nin qarşısına yazıram D-ni. Y bəndinə baxıram, həm eyni, həm də müxtəlif nitq xətlərinə aid olan sözlərdir. Bəli, bu da omonimlərdir. Omonimlər sinonimlər, antonimlər və çoxmənalı sözlərdən fərqli olaraq həm eyni, həm də müxtəlif nitq xətlərinə aid ola bilər. Deməli ardıcıllıq 1 B C, 2 D E, 3 A olacaq. Bugünkü izahatdan bu qədər, dəyərli izləyicilər. Kanala abunə olub, videonu bəyəni, paylaşmağı unutmayın. Sağ olun. Növbəti dərslərdə görüşərik.